Bu dəqiqə indi mən girmişəm Milli Onkologiya Mərkəzinə. Yəni ki, mən xahiş elədim ki, mənə maska versinlər xəstə yanına getmək üçün. Deyirlər, balnisada yoxdur. İndi mən məcburam buradan qayıdım, gedim, bir də maska taxım. Amma halbuki, yəni onkoloji xəstələr üçün ümumiyyətlə, kim olur olsun, əməliyyatdan sonra kimin yanına əgər xəstəxanada girirsənsə, maskanın olmağı bu çox bir zəruri haldır. Bu qədər qəlbdən qəlbə. Hələ davam eləyir burada sərgüzəştlərimiz. Hələ əlavə olduqca deyirəm də. Bax, yemək təminatı çox zəif. Həkim pasiyentə deyir ki, sən yumurta yeməlisən. Halbuki həmən o yumurtanı verən burada yoxdur. Baxın, yəni xəstəxanada hər pasiyentə bu cürlə kateter vurulur. Yəqin ki, bilirsiniz də, düz deyil. Sonra da zəruriyyət əsasında ora müəyyən sistemlər qoşulur. Bu cürəbəcür ola bilər, ringer ola bilər, natriflər ola bilər, yəni vitaminlər vururlar, hətta sistem vasitəsilə müəyyən antibiotiklar da vura bilərlər, hər bir şey. Halbuki, bax, məsələn, həmən pasiyent, bax, özünü göstərmirəm, amma indi mənə inanırsınız, bilirsiniz də, şikayət edir ki, artıq neçincisini də ona qoşurlar, hamısı gedir yanındakı olan yataq yerinə yaş olur, oradan buraxır. Halbuki gəlib o ilə maraqlanan yoxdur, bu deməkdir ki, boşuna gedir. Bu dəqiqə onu vurulan həmən o sistemlər. Bir də ki, qutaranda da gəlib çıxartan yoxdur. Veya mən buradaydım, özüm bunların üstünə düşdüm. Gəlin də, gəlin görürsünüz ki, bu adam qutarıb sistemi 1 saatdır, amma hələ də oradadır. Təmizlik məsələsinə gələk. Bax, pasiyent şikayət edir, bu dəqiqə burada ki, 3 gündür balışsız yatır. Nəyə görə? Çünki birinci gün ona verdiyi balış üzünün üstündə əməlli başlı qan ləkələri var idi. Qan ləkəsi olan yerdə indi insan iyrənər də, sözsüz ki, düzdür. Xahiş eləyib, dəfələrlə dəyişən yoxdur. Axır ki, özü gedib burada tapıb, təsəvvür edirsiniz, əməliyyatdan sonra adam özü gezə bilməyə gedib tapıb ki, burada harada o təsərrüfat işlərinə baxan var. Orada da bir dənə Rus arvad oturmuşdu, sağ olsun. Yəni deyişib, verir buna həmən o balış üzünü. Yəni ümumiyyətlə təmizlik işləri gördüyümüz kimi biabırçılıq bir vəziyyətdədir. Hələ ən əsasları gördünüzdür. Yəni ki, bu dəqiqə hal-hazırda həmçinin təmir işləri gedir. Baxın, bir yandan xəstələr, bir yandan da burada fəhlələr. Təsəvvür edirsiniz, baxın, baba belə. Burada təmir işləri aparılır. Yəni onu da sizə deyim ki, burada çox sayılı xəstələr də var. Yəni bax belədir. Bu bizim reallığımız. Məncə yenə də mənə elə gəlir ki, həmən bu tibbi müəssisənin rəhbərliyi bax bu cür nöqsanlara çox ciddi diqqət etməlidir və bu məsələləri araşdırmalıdır. Özü də ki, təmir işi gedir, yəni ki, xəstələr yata-yataya gördünüz də həmən o videoda da diqqətlə baxılır. Bir deyəndə xəstələr yatıb, o bursi yerdə fəhlilər işləyirlər. O təmirlə bağlı həmçində bir dənə də narahatçılıq var. Elə bil ki, əməliyyatdan sonra ağır olan xəstələri mütəmadi olaraq palatalarını dəyişdirirlər. Bir gün bu palatı yatışdırır, sabahsı gün obursunda palatalarda ventilyasiya sistemi çox zəifdir. Mən bayaqdan buradayım, artıq mənə tər basır. Yəni ki, ümumiyyətlə havalanma sistemi bu xəstəxanada fərqli işləmir. Sonra mənim nə diqqət çəkdim. Görürəm ki, bunlara məsələn yeməyi orada yoğurt veriblər, süd məhsulları veriblər. İçəri də əməlli başlı istidir. Həmən o süd məhsulların xarab olmaq ehtimalı çox yüksəkdir. Təsəvvür edin ki, bağırsaqda onkoloji əməliyyat, yəni onkoloji xəstəlik üzrə əməliyyat keçirən adam sonra hələ yeyir o hansısa süd məhsulu olandan və nəticədə zəhərlənir. Yəni başa düşdünüz də, bu deməkdir ki, birbaşa o biri dünyaya artıq biletdir. Zəruri prosedurlar hansı ki baş verməlidir. Məsələn, bax, bu stoma adlı bir əməliyyat keçirilir xəstə. Bunun elə bir ki, bağırsağının bir hissəsi qarın lahiyyəndən çıxarılır kənara. O yer mütəmadi olaraq yuyulmalıdır, təmizlənməlidir, eləmirlər. Yəni müəyyən pul, verməsən eləmirlər. Pul verirsən yenə vururlar. Pul vermirsən eləmirlər.
bu mən dediklərim hamısı yenə də xatırlatmaq istəyirəm ki, baş verir Milli Onkologiya Mərkəzində. Yəni ki, bu cür dərəbeylik, biabırçılıq burada baş verir. Hə, çıxdım nəhayət ki, bu Milli Onkologiya Mərkəzində. Açığı desəm, yəni aydın məsələdir ki, bir normal bir insan kimi mənə də xoş deyil bura gəlmək. Çünki vaxtı o qədər çəkmişəm ki, düzdür, mən çəkməmişəm. Rəhmətli anam çəkib buradan. İndi bir də durdum, gəldim bura. Lazım gəlsə 100 dəfə də gedərəm. Yaxın dostlarım üçün, yaxın yoldaşlarım üçün. Allah hamısına şəfa versin. Öz yerində bir də ki, öz hüquqlarımızı tələb edin. Yəni mənim sözüm birbaşa həmən pasientlərədir, xəstələrədir. Yəni çox halda sizdən ki, nəsə pul istəyirlər. Çalışın, verməyin, çalışın, öz haqqınızı tələb eləyəsiniz. Gedin baş həkimlə danışın, şikayət eləyin. İnandırım sizi, bütün bu çox məsələlər bu aşağı tərəflərdə fırlanır da. Biraz bunların üstünə necə deyərlər, nayezd gedəndən sonra o dəqiqə zadniyə atırlar. Yəni öz hüquqlarımızı tələb eləyin. Amma ki, indi bir də vurğulamaq istəyirəm bir xülasə kimi ki, sözsüz ki, bu Respublika Onkoloji Mərkəzdə çox ciddi problemlər var. İdarə etmədə, digər və s. Yəni burada olanlar, burada müalicə alanlar hamı bunu təsdiqləyərlər. Xahiş edirəm, kommentari bölməsində bu milli onkologiya ilə bağlı bütün nə ki fikirləriniz var, yazın. Kimin başına nə gəlib, yazın. Sağ olun, sağlam olun, Allah hamısına şəfa versin. Qəlbdən qəlbə bu qədər.